icraçların yaritmazlığı, icraçların özbaşınalığı, icraçların harınlığı məsələləri var. Həbslənənlər həbs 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 indi bəraət istəyirlər. Çox maraqlıdır. Həbsdəkilər də bəraət istəyirlər, fikirləyirsizmi? Demək ki, bu bir e, yıxılmadıq, ayaqdayıq mesajı alıblar da. Xatırlısınız siz, e, bundan öncə detxanın həbs elədiyi icraççılar heç biri apellyasiya şikayəti vermirdi. Verənləri də geri qötürdürmüşdü. Aksafan icraççısı geri qötürdürmüşdü. Sən yəni kiməsən etiraz edəsə dövlət Ətam etiraz edirsən. Sənə səni gətirib ordan o belə pis çıxmasın. Daxmandan gətirib saraya qoyan adamam etiraz edirsən bunu. Ya bu yanaşma o idi da, bu dövlətin bəl, yanaşması o idi. Amma indi necə olur? Hətta nəinki etiraz ap apellyasiya şikayət verir. 12 il işi alıb deyir ki, bəraət istəyirəm. Bəl. Adamda abır olar, həya olar, əxlaq olar. Sən nədən bəraət istəyirsən? Yəni bu qədər insanların gözü yaşlı qoyub, bu qədər yetim haqqı yiyib, bu qədər qulaq qıyıb, nədən bəraət istəyirsən? Kürdəmir Kürdəmirin məsələn, sabiq icra başçısı və digər vəzifəli şəxslərin cəzası azalıb, bu da bir başqa məqamdır. Sabiq icra başçısı və digər vəzifələrin əmlakları üzərindən həbs götürülüb, son bir saatın xəbəridir. Kimin üzərindən həbs götürülüb? Gəlin deyim sizə. Kürdəmir sabiq icra başçısı Ceyhun Səfərov və onunla birgə tutulan şəxslərin əmlakları üzərinə qoyulmuş həbslə bağlı da qərar dəyişdirilib. Nə baş verir? Nə oldu bu? Bunlar hələ çox mağrurlar. Pulub, pulub s qaytarmayacaksansa dövlətə qaytarmayacaksan bu icra başçısını tutmusan bu milyonlar oğurub ev tikib maşın alıb şirkət qurub və sən bunu tutup 12 il cəzəyə basmağın mənə nə xeyri var onu qaytarmalsan da o milyonları o pulları varidatları qaytarmalsan mənim nəyim lazımdır icra başçısı icra başçısı vəzifə deyil bəl. yəni o dövlətin əmlakı qaytmalıdır gözün Bu baxın, 5-ci kolon deyir. Bəzən mm -hmm. baxın, müxalifətdən də bunu gülünsə hədəfinə çevirməyə çalışırlar. Mm -hmm. Mən dünən də dedim Əvəzbayn nefirmdə burdan da təkrar edirəm, 5-ci kolon söhbətini lağlağıya çevirən, bunu qeyri-ciddi məsələ olduğunu iddia edən hamısı 5-ci kolon üzvləri idi. Mm -hmm. Bir mənalı olaraq başqa yolu yoxdur. Çünki burada kardinal li fəaliyyəti görməmək üçün kör olmaq lazımdır. Kardinal li mm -hmm. fəaliyyəti görməmək üçün qərəzdə olmaq lazımdır.